Onda yine yemek yatırsan da mı? Ha. Nurdun gel. Stop. Geçtin. Usta sanda. Ha? Başlamış da. Ha, yaxşı. Ha, hazır ol diyor. Şey, bozuxam evin bax. Hasını aldım, qoydum. 80 man. Şo, bura bir dənə yanın baxda bir dənə kadra. Gör başım kəsilmir. Ha, mənki kimi? Ha, eyni şey bir. Zordur. Ekskluziv. Rəqibək bir dənə işıqlandı oradan mənə. İşıqlı günə çıxart. Hazır. Rek var. Getdi. Müzəffər. Ha. Dən qaqaş deyir ki, hadi yandı. Sən soruşmalıydın axı. Ha, mən deməydim. Mən tələsmə. Nə deyirsən, Rekvar? Səncə bu qaydada işləmək olacaq? Necə? Yəni yollarda da maşın düzəldə. Pul yığıb. Aha, ha? Səhv dediniz, hara qədər gedəcəyim belə sual veririniz. Fərqi yoxdur. Bəs mən necə deyim ki, şeydir, pul yığıb tapana qədər, yeni qaraş tapana qədər. Hə, mən səhv dedim. Hə, siz sual verməz ki, mən o cavabı deyim. Mən deyirəm ki, yəni yollarda maşın düzəldə, hara kimi getmək olar, onu deyirəm. Hə. Yəni yollarda maşın düzəldə, hara kimi getmək olar, onu deyirəm. Hay səfsən, hə, hakim getmək olar. Su getdi. Hə, gedik, al. Su hazır olaq. Bir dənə hava gəlsin, bu dəhşət istəyir. Arxa kürə açmır. Yox, səsə görə olmayacaq. Su hazır olaq. Hə? Aha. Rek var, hazır. Görsənmirəm? Yox. Yox, hazır. Hı. Getdi. Tak. Dedik ki, hər şey başdan. Harada... Aşağı çaşmaq problem yoxdur. Hı, yaxşı. Sözləri deyənə nə deyirlər? Suflör. Suflörumuz. Nazim, pələy nazimdir. Postu biraz çap, gözləri çapılaşıbdır. Gözü çap. Nazim, pələy nazim. Rək gedir biz də burada, story çəkir. Nazim! Ay yox, bir dəqiqə gözümü şeyləməmişdim.